Qarabağa doğru yeni məlumatverici lövhələr quraşdırılır. Qarabağda yeni yolların inşası paytaxt Bakıdan işğaldan azad olunmuş ərazilərimizə doğru məsafənin dəyişməsinə səbəb olur. Bütün bunlar nəzərə alınaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sifarişi əsasında hazırda işğaldan azad edilmiş ərazilərə doğru istiqaməti və məsafəni bildirən məlumatverici lövhələrin yenilənməsi, həmçinin artıq yenilərinə də zərurət yarandığından yeni lövhələrin quraşdırılması prosesi davam edir. İndiyədək bu çərçivədə magistral və respublika əhəmiyyətli avtomobil yollarında 26 ədəd lövhə yenilənib, 20 yeni lövhə quraşdırılıb. Bilirsiniz ki, Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin tapşırığına əsasən hazırda Qarabağımızda yol infrastrukturunun bərpası və yenilənməsi istiqamətində geniş miqyaslı işlər icra olunur. Qarabağımızda yeni yolların inşası paytaxt Bakıdan işğaldan azad edilmiş ərazilərimizə doğru məsafənin dəyişməsinə səbəb olur. Bütün bunlar nəzərə alınaraq agentliyimizin sifarişi əsasında hazırda işğaldan azad edilmiş ərazilərimizə doğru istiqaməti və məsafəni bildirən məlumatverici lövhələrin yenilənməsi, həmçinin artıq yenilərinə də zərurət yarandığından yeni lövhələrin quraşdırılması prosesi davam edir. İndiyə də bu çərçivədə magistral və respublika əhəmiyyətli avtomobil yollarında 26 ədəd lövhə yenilənib, 20 yeni lövhə quraşdırılıb. Bundan başqa, qısa müddət ərzində daha 15 lövhənin yenilənməsi və 10 yeni lövhənin quraşdırılması da nəzərdə tutulur. Təbii ki, bu proses zərurət yarandıqca bütün magistral və respublika əhəmiyyətli, həmçinin yeni inşa edilən avtomobil yollarımızda mərhələli şəkildə davam etdiriləcək. Qeyd edək ki, bu proses zərurət yarandıqca bütün magistral və respublika əhəmiyyətli, həmçinin yeni inşa edilən avtomobil yollarında da mərhələli şəkildə davam etdiriləcək.